Əhali sayındakı artım, üstəlik müxtəlif mövsümü xəstəliklər və virusların geniş yayılması xəstəxanalarda müraciətlərdə dinamikaya səbəb olur və bu da tibbi tullantıların artımına gətirib çıxarıb. Amma çox təəssüf ki, bu tullantıların idarə olmasında həllini tapmayan ciddi məsələlər var. Milli Məclisin komitə iclasında mövcud problemlərin çıxış yolları müzakirə edilib. İdarə olunmayan tibbi tullantılar infeksiya mənbəyi hesab edilir və ilk növbədə ekolojiyaya mənfi təsir göstərir. Nəticədə yeraltı sular çirklənir ki, bu da ciddi təhlükə hesab edilir. Qarşısı mütləq alınmalıdır. Bunun üçün hazırda xüsusi layihələrin icrasına ehtiyac var. Tibbi tullantılar vasitəsilə bir çox təhlükəli infeksiyalar, məsələn, vərəmdir, pneumoniya, meningit, HIV, hepatit və digər xəstəliklərin yayılması mümkündür. Həmçinin düzgün zərərsizləşdirmədən ətraf mühitə atılan tibbi tullantılar yeraltı su mənbələrinin çirklənməsi ilə nəticələnməklə infeksiyon xəstəliklərinin artmasına, gələcək nəsillərdə genetik zədələnmələrə və digər problemlərə gətirib çıxara bilər. Tibbi tullantıların idarə olunmasına dair tələblərin təkmilləşdirilməsi və müasir dövrün tələblərinə uyğunlaşdırılmasına ehtiyac var. Artıq bir müddətdir Bakı şəhəri ərazisində tibbi tullantıların utilizasiyası həyata keçirilir, amma bu proses paytaxt üçün kifayət deyil. Rayonlarda isə vəziyyət daha da qəlizdir. Və çox zaman biz görürük ki, çeşidləmə aparılmır. Və hətta bəzən görürsən bu tibbi tullantılar ümumi məişət tullantıları ilə bir yerdə atılır. Bu utilizasiya yerləri bizdə varmı konkret, hardadır, rayonlarda hardadır, onların mühafizəsi təmin olunurmu, utilizasiya prosesinə başqa nəzarət varmı ki, burada utilizasiya doğrudan da normalara uyğun aparılır. Əsas problemlər nədir? Onları üzə çıxaraq və qanunvericilikdə də lazım olarsa müvafiq dəstək verməyə biz hazırıq. İcrasda o da qeyd olundu ki, bəzən ətraf mühit üçün olduqca təhlükəli hesab edilən tibbi tullantılara vətəndaşlardan daha çox xəstəxanalar biganə yanaşır. Həmin vasitələrin nə daşınmasına düzgün əməl olunur, nə də digər məqamlara. Bu halların baş verməməsi üçün mütəmadi monitorinqlər həyata keçirilir. Yaxın günlərdə daha 70 tibb müəssisəsində bu prosesə başlanılacaq. Bizim ölkəmizdə tibbi tullantıların idarə olunması ilə bağlı həqiqətən də problemlər mövcuddur. Bu problemlərin araşdırılması və vəziyyətin yaxşılaşdırılması istiqamətində təkliflərin verilməsi üçün iki nazirlik, Ekoloji və Təbii Sərvətlər Nazirliyi və Səhiyyə Nazirliyinin birgə təşəbbüsü ilə və nazirlərin birgə əmri ilə işçi qrup yaradılmışdır. Ölkədə tibbi tullantıların idarə edilməsi ilə bağlı 37 tibb müəssisəsində həm dövlət, həm qeyri-dövlət özəl müəssisələrdə monitorinqlər keçirilmiş, toplanmış məlumatlar analiz olunmuş və təkliflər verilmişdir. Qarabağa böyük qayıdış başlayıb. İşğaldan azad edilən ərazilərdə yaşayış massivləri salınır, yeni xəstəxanalar inşa edilir. Bu isə o deməkdir ki, tibbi tullantıların idarə olunması üçün ərazidə yeni məntəqələr yaradılmalıdır deyən iclas iştirakçıları gələcəkdə bu işə bələdiyyələr də cəlb etməyin vacibliyini vurğuladılar. Gündüz Vaqifoğlu, Cavad Qədirov, ARB Xəbər.